Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti tərəfindən dövlət sərhədinin etibarlı mühafizəsinin təmin edilməsi və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə istiqamətində əməliyyat qoşun tədbirləri davam edir. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə, dekabrın 20-sində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində Biləsuvar rayonunun Ağalı kəndi yaxınlığında sərhəd zastavasının xidməti sahəsində İran İslam Respublikasından Azərbaycan Respublikasına doğru hərəkət edən 2 nəfər naməlum şəxsin hərəkəti sərhəd naryadı tərəfindən müşahidə edilib. Sərhəd naryadının dayan əmrinə tabi olmayan sərhəd pozucularına qarşı silahdan havaya xəbərdarlıq məqsədi ilə atəş açılıb. Lakin sərhəd pozucuları əllərindəki çantanı əraziyə ataraq, havanın qaranlıq və ərazinin kolluq olmasından istifadə edərək geri qaçıblar. Həmin ərazi dərhal qapadılaraq axtarış tədbirləri keçirilib. Nəticədə 2 ədəd çanta içərisində ümumi çəkisi 13 kiloqram narkotik vasitə, 1 kiloqram 355 qram marixuana, 6 kiloqram heroin, 4 kiloqram 265 qram metamfetamin, 1 kiloqram 340 qram tiryək və 990 ədəd pregabalin, 150-300 ədəd ramatol FM40 markalı həb aşkar olunaraq götürülüb. Narkotik vasitələrin sifarişçilərinin müəyyənləşdirilməsi və cinayət məsuliyyətinə cəlb edilməsi istiqamətində Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarışı tədbirləri nəticəsində 4 nəfər Biləsuvar rayonunun Zəhmətabad kənd sakini şübhəli şəxs qismində saxlanılıblar. Dekabrın 23-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Lənkəran sərhəd dəstəsinin xidməti ərazisində Astara rayonunun Zəngüləş kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti sahəsində İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində qaçaqmalçılar tərəfindən dövlət sərhədindən narkotik vasitələrin keçirilməsinin qarşısı alınıb. Nəticədə hadisə yerində 24 kiloqram 765 qram narkotik vasitə, 4 kiloqram 065 qram heroin, 20 kiloqram 700 qram tiryək aşkar olunaraq götürülüb. Qeyd olunan faktlar üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.